Rəqs sənətimizin şahsadəsi xalq artisti Əminə Dilbayzinin anım günü 30 apreldir. O, ilk dəfə səhniyə 1935-ci ildə çıxıb, Üzeyir Hacıbəlinin bəstələdiyi Kolxoz Çölləri mahnısını ifa edib. Bağzalı, Mirzəyi, Turacı, Tərəkəmə, Nazeləmə, İnnabı rəqsləri ilə şöhrət çələngi toplayıb. Onun ən ağır rəqslərindən biri də Turacıdır. Repertuara Rus, Ukrayna, Özbək, Ərəb, dünya beynəlxalq rəqslər də daxil idi. Əminə Dilbazi Leyli və Məcnun operasında Aşın Malalan və O Olmasın Bu Olsun komediyalarında rəqslərə quruluş verib. O, Çinar, Tələbə Rəqs Kollektivinə, Sevinç, Rəqs Ansamblına rəhbərlik edib.